Yaradılmışları sensen yaradan, ey yaradan. Bizlere yaxşılıq öyrət, gedə pislik aradan. Yummamaq üçün daha haqsızlığa göz qəlbimizə, elə göz bəxş elə, ya Rəb, ağı seçsin qaradan. Üz çevirmə bu çətinlikdə qaralsın üzümüz, olaq azad özümüzdən, olaq ancaq özümüz. Sənə doğru açılıb əllərimiz, qismət elə, hara getsək, hara baxsaq, səni görsün gözümüz. Yaxın et ruhumuzu dinimizin mənzilinə, Xaliqim salma bizim xalqı cəhalət selinə, sənsən azadlığa sahib, bizi azada yaşat, möhtac etmə kişinin mərdinin namərd əlinə. Bircə lütfün böyük Allah, iki dünyaya dəyər, sənə baş əyməyən öz başına əlbəttə döyər, bizi şeytani təkəbbürdən uzaq et, elə et, necə ki meyvə gətirdiycə ağazlar baş əyər. Bir yol aç, yolda azan yolculara ünvan ver. Sən bu vicdanı sönük kimsələrə vicdan ver. Əlin açmış bu əlatsızlara ya Rəb, əl uzat, yaşamaqdan əl üzən dərdlilərə dərman ver. Artır idrakımızı, dərk eləyək qüdrətini. Qüdrətinlə çox elə eşqimizin qüvvətini. Qoyma bir addım ataq na kişilər cərgəsinə. Bizə çox görmə Xudaya kişilik qeyrətini. Elm, əxlaqda, səxavətdə bizi kamil elə. Kim ki safdır, onu saf niyyətinə nail elə. Qəlbimizdə yalanın nifrətin artır. Ya Rəb, düzlüyün sevgisini ruhumuza daxil elə.